Deməli, əziz insanlar, mənim bir balaca problemim var. Qızı mənə vermirlər. Bir evliliyin ki sonu düşmənçiliklə bitir, mən onu istəmirəm. Allah günahımdan keçsin. Mən orada and içmişdim ki, qızı qaçırdacam. Amma artıq qaçırmayacağımı qərara aldım. Fikir dəyiş, düşün. Sağ salamat qayıtsa belə uşaqlarla qızı qaçırdacam, özüm bil. Çünki anası məni özünə düşmən bilir. Mənim düşmənim isə ancaq ermənidir. Başqa kiminləsə düşmən olmaq istəmirəm. Bəlkə də bir çoxunuzun yadından çıxıbdır. Həmin insanla olmadı, Allah böyükdür. Bəlkə də belə məsləhət, Allah həmin insanı da xoşbəxt eləsin, bizi də. Hal-hazırda indi qız qaçırmışam, yaxın zamanda. Sözləri müharibə zamanı sevdiyi qızın anasına səslənən hərbiçi Ayaz Orucov deyib. Bunu deməsinə səbəb isə sevdiyi qızı ona verməmələri olub. Vətən müharibəsi zamanı sevdiyi qızın anasına video müraciət edən hərbiçi, qızı mənə verməsən onu qaçırdacam, demişdi. Verəsən, verəsən, verməyəcən qaçırdacam özüm. Gəlir şeydə qaçırdacam. Mən bir qız istəyirdim. Həmin qıza elçi göndərdim və onu mənə vermədilər. İndi o qızın anasına səslənirəm. 30 il Ermənistana vaxt verdik ki, torpaqları qaytarsın. Onlar da qaytarmadı, amma sonra rəşadətli ordumuz aldı torpaqları. İndi mən nə qədər ki hərbi xidmətdəyəm fikirləş. Yoxsa qızına Paşinyan Qarabağa binokulla baxdığı kimi baxacaqsan. Hər şeydə qaçırlar. Baxasan qaçırlar. İndi Paşinyan Qarabağa binokulla baxan kimi qızına binokulla baxarsan. Özün ver. Bu sözlərə də məhəl qoymayan qız anası yenə də inadından dönməyib və qızının Orucovla evlənməsinə izin verməyib. Lentas xəbər verir ki, həmin hərbiçi başqa qızla evlənib. Xınalı olsun, ürəkdən kədərə sürən gözəllər, xəlvəti dalışıb. O, sosial şəbəkədə verdiyi açıqlamada bildirib ki, indi başqa bir xanımı qaçırdıb. Həmin qızla alınmadı. Allah böyükdür. Bəlkə də belə məsləhətmiş. Allah o insanı da xoşbəxt etsin, bizi də. İndi mən qız qaçırtmışam. Qaçırtdığım qızın anasına da deyirəm ki, Paşinyan Qarabağa binokulla baxdığı kimi qızınıza elə baxmayacaqsınız. Ürəyiniz istədiyi vaxt görə bilərsiniz. Qaçırtdığım qızın anasına deyirəm ki, yəni Paşinyan Qarabağa binokulla baxdığı kimi qızınıza binokulla baxmayasınız. Ürəyiniz istədiyi vaxtı görə bilərsiniz. Bütün şəhid analarının əllərindən öpürəm. Allah sizləri bizə çox görməsin. Qeyd edək ki, Orucov müharibəyə könüllü olaraq gedib. Artıq onun qaçırtdığı qızla toy mərasimi də baş tutub.